Dekabrın 3-ü akşam saatlerinden başlayarak Daşkəsən, Göygöl ve Gədəbəy rayonlarına qar yağıb. Uçqar dağ kentlerinde qarın hündürlüyü 15-25 cm çatıb. Yağan qarın yollarda nəqliyyatın hərəkətinə çətinlik yaratmaması için mütəmadi təmizləmə işler aparılır. Qum duz karışığı səpilir. Hazırda qərb bölgəsində qeyri-sabit hava şəraiti devam edir. Baş Dövlət Yol Polis İdarəsi dağlıq ve dağətəyi ərazilərdə sulu qar ve qar yağma nəticəsində nəqliyyat vasitələrinin sürüşmə ihtimalının daha çox olmasını nəzərə alır. Yollarda qəzaların və digər narahatlıqların baş verməməsi üçün yollarda nəzarət tədbirlərini gücləndirir.